oxuma izləyicilər. Mənim sözüm burdan valideynlərədir. Əgər siz istəyirsinizsə, sizin uşağınız araq içməsin, siqaret çəkməsin, narkoman olmasın. Siz uşağınıza namaz qılmağı, İslamı öyrədin. Bunlar mənim müsəlman qardaşlarımdır. İndi biz bir yerdə namaz qılacaq. Əlif ləm rə Tilkə ayətül kitabi və Qur'anin mubin Rubəmə yəvəddü ləzīnə kəfəru ləv kənu muslimin Zərhüm yəkülü və yətəmətə'u və yülhihimul əməl Fəsəvfə yə'ləmun Və أهلكنا من قرية إلا ولها كتاب معلوم ما تسبق من أمة أجلها وما يستأخرون وقالوا يا أيها الذي نزل عليه الذكر إنك لمجنون لو ما تأتينا بالملائكة إن كنت من الصادقين